Suraxan Rayon Məhkəməsinin yeni inzibati binasında yaradılan şəraitlə tanış olan prezident Elman Əməliyevə məlumat verildi ki, bu binanın istifadəyə verilməsi ilə hakimlərin sosial müdafiəsi və məhkəmələrin təminatı yaxşılaşdırılıb, innovativ rəqəmsal texnologiyaların tətbiqi genişləndirilib. Elektron məhkəmə vasitəsi ilə məhkəmə prosesində video əlaqə ilə iştirak imkanı yaradılaraq karantin rejimində məhkəmə işlərinə onlayn qaydada baxılması mümkün olub. Prezident İlham Əliyev və Masallı məhkəmə kompleksi barədə də məlumat verildi. Bu kompleks Dövlət Başçısının təbşirəg ilə tikilən Masallı Asan Həyat kompleksinin və Olimpiya idman kompleksinin yerləşdiyi zonada inşa olunub. Sonra Prezident İlham Əliyev İqtisadiyyat Nazirliyinin yeni inzibati binasının açılışında iştirak etdi. Müasir üslubda inşa olunan yeni inzibati binada 770 əməkdaşın rahat və səmərəli fəaliyyəti üçün hər cür şərait yaradılıb. Burada müasir multimediya vasitələri ilə təchiz olunmuş müxtəlif tədbirlərin keçirilməsi üçün konfrans zalı, həmçinin iş iclas otaqları yaradılıb. Daha sonra dövlətimizin başçısı Bakı metropoliteninin 8 Noyabr stansiyasının açılışında iştirak etdi. Ümumi uzunluğu 363 metrdən çox olan Bakı metropoliteninin 26-cı bənövşəyi xəttin 3-cü stansiyası Nəsimi rayonunda yerləşir. Stansiya ərazisinin yeraltı nəqliyyat vasitəsi ilə şəhərin mərkəzi və paytaxtın digər rayonları ilə birləşdirilməsində xüsusi rol oynayır. Stansiyanın inşasında yeni növ inşaat üsullarından geniş istifadə olunub.